Ermənistanın bəzi sosial media hesablarında güya silahlı qüvələrimiz tərəfindən təcili yardım maşınını atəş etməsi ilə bağlı yayılan məlumatlar tamamilə yalandır. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Biz beynəlxalq ictimaiyyətdə yanlış şübhə yaratmaq məqsədi ilə yayılan bu məlumatı qəti şəkildə təkzib edirik deyə departament əlavə edib. Qeyd etdik ki, hazırkı əməliyyat sözün əsl mənasında zərciər dəqiqliyindən daha çox dəqiqlik tələb edən əməiyyatdır. Mülki halinin olması vaxt aparır. Ordumuz tədbirini insan hüquqları və müharibə əxlaqına sadiq qalaraq keçirir. Allah qorusun, əsgərindən generalinə qədər bütün ordumuzu